Salam, Kanal 13-ün efirində xəbərləri izləyirsiniz. Qısa xəbər başlıqları ilə tanış olaq. Şəhid ailələri yenidən aksiya keçirdi. Mühacirətdən qayıdan müsavatçının şikayəti təmin olunmadı. Zamirə Hacıyevanın yeni görüntüləri yayıldı. Ermənistanda Nikol Paşinyanın baş nazir postuna namizədliyi irəli sürüldü. Şəhid ailələri bugün yenidən prezident aparatı qarşısında aksiya keçiriblər. Onlar şəhid olmuş yaxınlarının qan pulunu tələb ediblər. Sizin probleminizlə nə istəyirsiniz hazırda? Ay oğlum, mən 11 minmi versin, şəhid vermişəm. Uşaqlarımın ehtiyacı var. Uşaqlarımın ehtiyacı var. Evimin, eşiyimin hamısı bu millət adından danışıram. Bizim ehtiyacımız var o pula. Bizim pulumuzu kəsməsinlər. Prezidentimiz qərar verib ki, bu pulu verilsin. Biz istəyirik o pul bizə verilsin. Biz o pulu almamışam. Almamışam. Sən nə deyirlər? Sən hansı qurumdan nə deyirlər? Hamısı bizi başımıza alladılar ki, almışsınız. Biz alıb zədər eləməmişik. Alsaydıq burada nə işimiz var? Almamışıq bizim. Erməni pərəstlik aparırlar burada. Mən dövlətimi Ermənistana döndərirsən, neyinirəm mən bu paqonluları? Neymə lazımdır belə vətən? Ermənistan zatdır bəyəm, gündə nümayiş eləyək burada. Prezidentimizə qardışı, niyə qoyurlar bunlar bizi? Ancaq bunların məqsədi amalı prezidenti yıxmaqdır. Bunlar çünki belədirlər. Bizim prezidentimiz bizə arxa olub həmişə. Həmişə arxa olub. İndi də arxa olacaq. Fərmanı da bir mənalıdır. Fərmanımızı da o verib. Ancaq itirib batırırlar. Bizim hər şeyimizi itirib batırırlar. Nəyə görə? Nə üçün? Səbəb əllərimiz şəhid oldu. Beynəlxalq Bankın həbsdə olan sabiq sədri Cahangir Hacıyevin həyat yoldaşı yeni görüntüləri ilə yenidən gündəmdədir. Qeyminin və itinin qiyməti ümumilikdə 42 min manat olan Zamirə Hacıyeva bahalı həyat yaşamaqda davam edir. İngiltərənin Daily Mail qəzetinin jurnalistləri Beynəlxalq Bankın həbsdə olan prezidenti Cahangir Hacıyevin xanımı Zamirə Hacıyevanı Londondakı villadan iti gəzdirmək üçün çıxanda fotolarını çəkiblər. Qəzet yazır ki, siz Azərbaycanda 200-300 manata işləyəndə Zamirə Hacıyeva bahalı həyat yaşamağa davam edir. Qəzet Zamirə Hacıyevanın geyindiyi paltarları belə qiymətləndirir. Gucci Ice brendinə məxsus idman ayaqqabısı 1209 AZN, Gucci brendinə məxsus idman şalvarı 1153 AZN, Emayo brend günəş eynəyi 631 AZN, Hermes şirkətinin Konstantin brendinə məxsus əl çantası 14151 AZN, hamısı birlikdə 17144 AZN edir. Qəzet itin qiymətini də dəqiqləşdirib 21.700 AZN. İtin aylıq yemək və aksesuar xərcləri də təxminən 3.200 AZN. Bunların hamısı toplamda 42.044 AZN təşkil edir. Millət vəkili Zahid Oruz Tamirlan Qarayevdən 2003-cü il oktyabr hadisələri ilə bağlı onun haqqında səslənən ittihamlara cavab verməsini istədi. O deyib ki, kiminsə özəl niyyəti varsa, hazırki hakimiyyətin mövqeyi ilə razılaşmırsa, sabiq səfir Arif Məmmədovun yanında yer ala bilər. Bu yaxınlarda diqqətimi bir xəbər çəkdi. Sabiq deputatlardan biri debatda olduğu bir insana bəyan edir ki, 2003-cü ildə hadisələr necə baş verib və bunun üzərindən bildirir ki, Tamirlan Qarayev və bir neçə tanımış şəxs onu yanına dəvət edib. İsa Qəmbərin prezident seçkilərində müdafiəsi ilə əlaqədar müəyyən xahişləri olub. Tamirlan Qarayev gələcəkdə onların xəyali hakimiyyətində Konstitusiya Məhkəməsinin sədri olacaqmış. Bu informasiyanı izləyəndə düşündüm ki, bu sıradan bir bəyanatırsa, həmin şəxs reaksiya verməlidir. Deputat Zahid Oruc bu fikirləri Milli Məclisin iclasında söyləyib. Dövlət sirri haqqında qanuna dəyişiklik layihəsi müzakirəsi zamanı çıxış edən deputat bildirib ki, o dövrün hadisələri hər kəsə aydındır. Stat, kimisə birləşməsi, ayrılması, müxalif qüvvələrin bir araya gəlməsi Azərbaycan cəmiyyətində nə siyasi dəyişiklik, nə də hakimiyyətin taleyinə təsir edib. Tamirlan Qarayev səfir kimi çalışmaqdadır. Burada ona şəxsi münasibətimi ifadə etmək istəmirəm. Səfir diplomatik rang daşıyıcısı kimi dövlətin sirlərini daşımalı, eyni zamanda dövlət başçısının və dövlətin yürütdüyü siyasəti dəstəkləməlidir. Buna borçludur. Bakı Apellyasiya Məhkəməsi Müsavat Partiyasının üzvü Azad Həsənovu həbsdə saxladı. Bu barədə Azad Həsənovun vəkili Osman Kazımov Kanal 13-ə müsahibəsində deyib. Bakı Apellyasiya Məhkəməsi oktyabrın 30-unda müsavatçı Azad Həsənovun 1-ci instansiya məhkəməsinin həbs qətimkan tədbiri haqqında qərarından şikayətə baxıb.
Məhkəmə qapalı keçirilib. Gözlənildiyi kimi, məhkəmə Azad Həsənov haqqında həbs qətimkan tədbirinin seçilməsi ilə bağlı birinci instansiya məhkəməsinin qərarını qüvvədə saxlayıb. Bu barədə Kanal 13-ə vəkil Osman Kazımov bildirib. Qeyd edək ki, Azad Həsənov Cinayət Məcəlləsinin 234.4.3-cü maddəsi ilə ittiham edilir. Cinayət işini Bakı Şəhər Baş Polis İdarəsi aparır. İttiham sübuta yetirilərsə, Azad Həsənovu əmlakı müsadirə olunmaqla 5 ildən 12 ilədək həbs gözləyir. Xatırladaq ki, Litvada siyasi mühacir həyatı yaşayan Azad Həsənov oktyabrın 10-da ağır xəstə olan atasına baş çəkmək üçün Bakıya gəlib. Sərhəddə problemsiz keçən Azad Həsənov oktyabrın 11-də mülki geyimli şəxslər tərəfindən saxlanılıb. O, Müsavat Partiyasının üzvüdür. Partiya onun saxlanması ilə əlaqədar olaraq oktyabrın 12-sində bəyanat yayıb. Məhkəmə bu məsələ üzrə bir dəfə artıq Bakı Apellyasiya Məhkəməsi, Qətay rayon məhkəməsinin 12 oktyabr 2018-ci tarixli qətnaməsindən qərarımla verdiyimiz şikayətə baxmışdı Azad Həsənovla bağlı. Bildiyiniz kimi Azad Həsənov Litvadan Azərbaycana gələndən 11 saat sonra təxminən həbsə alıblar. Həbsə alıblar deyəndə Bakı Şəhər Baş Polis İdarəsinin mülki geyimli əməkdaşları yaşadığı Hövsan qəsəbəsindən nə məlum istiqamətdə aparmışdılar. Sonradan da məlum olmuşdu ki, bunlar Bakı Şəhər Baş Polis İdarəsinin əməkdaşlarıdır. Və 2 gün, 3 gün təxminən Azad Həsənovun harada olması bəlli olmadı. Sonradan müəyyən olundu ki, Azad Həsənov Bakı Şəhər Baş Polis İdarəsinin əməkdaşlarıdırlar və narkotik ilə 234.4.3-cü maddə ilə barəsində də həbs qətimkan tədbiri seçilir. Təəssüf ki, Bakı Şəhər Baş Polis İdarəsində belə əməllərə yol verilir. Qanunsuz əməldir. Və bunun qarşısı alınmalıdır. Bunu Azərbaycan Respublikasının Baş Prokuroru, Daxili İşlər Naziri, Ombudsman bu məsələlərdə həssas olmaq lazımdır. Kiminsə sifarişi ilə vətəndaşları doğrulamaq, qanunsuz tutmaq olmaz. Yaxud Facebook səhifəsində hər hansı status yazırsa, bundan vətəndaşların gözün qorxulmaq olmaz. Birini tutacaqlarsa, daha digərləri status yazacaq. İnsanlar artıq nədən şikayət edirsə, onu yazırlar. Belə həbsləri həyata keçirib insanların gözün qorxulmaqdansa, ölkədə olan problemləri həll etmək daha yaxşı olur. Ermənistanda Nikol Paşinyanın baş nazir postuna namizədliyi irəli sürülüb. Ermənistan parlamentində bugün deputatların 1/3-ü baş nazir postuna Nikol Paşinyanın namizədliyini irəli sürüb. Bu barədə Ermənistan parlamenti İnformasiya və İctimaiyyətlə Əlaqələr İdarəsinin rəhbəri Knyaz Saroyan deyib. Qeyd edək ki, Nikol Paşinyan oktyabrın 16-da Ermənistanın baş naziri vəzifəsindən istifa vermişdi. Gürcüstanın keçmiş prezidenti Mikhail Saakashvili 2019-cu ilin mayında Ukraynaya qayıdacaq. Bu barədə jurnalistlərə açıqlamasında Ukrayna Ali Radasının deputatı Yuri Derevyanko məlumat verib. Gürcüstanın keçmiş prezidenti Mikhail Saakashvili 2019-cu ilin mayında Ukraynaya qayıdacaq. Bu barədə jurnalistlərə açıqlamasında Ukrayna Ali Radasının deputatı Yuri Derevyanko məlumat verib. Deputat Saakashvilinin Ukraynada keçiriləcək prezident seçkilərindən sonra ölkəyə qayıdacağını açıqlayıb. Stat. Qayıdış prezident seçkilərindən sonra baş tutacaq. O, parlament seçkilərində aktiv iştirak etmək niyyətindədir. Yuri Derevyanko Saakashvilinin baş nazirliyə iddialı olub-olmaması haqda suala cavab verməkdən imtina edib. Ukrayna kütləvi informasiya vasitələri isə onu post-Paroşenko dönəminin baş naziri kimi təqdim etməyə başlayıb. Qeyd edək ki, bir dönəm Odessa bölgəsinin qubernatoru olan Mikhail Saakashvili 2017-ci ildə prezident Pyotr Paroşenko tərəfindən Ukrayna vətəndaşlığından məhrum edilib. 2021-ci ilədək Ukraynaya girişi qadağan edilən Saakashvili Polşaya gedib. Bugünə çatdıracaqlarımız bu qədər. Sabah yenidə görüşmək ümidi ilə sağ olun, salamat qalın.